Prezident İlham Əliyev fevralın 6-sında Stadler Rail AG şirkətinin direktorlar şurasının sədri Peter Şpuleri qəbul edib. Görüşdə Azərbaycan Dəmir Yolları ilə Stadler Rail AG şirkəti arasında uğurlu əməkdaşlığın həyata keçirildiyi qeyd edildi. Bu şirkətin istehsal etdiyi çox müasir, rahat və sürətli qatarların Azərbaycanda istifadəyə verilməsinin ölkəmizin dəmir yolu sistemində böyük dəyişikliklərə səbəb olduğu vurğulandı. Söhbət zamanı Azərbaycanda dəmir yolu ilə ölkə daxilində səfər edən sərnişinlərin sayının artmasına, yaxın gələcəkdə dəmir yolu vasitəsilə xüsusilə bu yaxınlarda inşa olunan Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə qonşu ölkələrə, həmçinin Avropa ölkələrinə səfərlərin həyata keçiriləcəyinə ümidvarlıq ifadə olunaraq, Azərbaycanın Stadler Rail AG şirkətindən bundan sonra daha çox qatarın alınmasında maraqlı olduğu bildirildi. Görüşdə həmçinin Azərbaycanın Davos Dünya İqtisadi Forumu ilə fəal əməkdaşlığına toxunuldu. Prezident İlham Əliyev Davos Dünya İqtisadi Forumunun prezidenti Borgi Brend arasında Dünya İqtisadi Forumunun 4-cü sənaye inqilabı üzrə regional mərkəzinin Azərbaycanda yaradılması haqqında niyyət protokolu onun imzalanmasının önəmi qeyd edildi. Məhz Azərbaycanın regional mərkəz kimi seçilməsi forum tərəfindən ölkəmizdə həyata keçirilən inkişaf proseslərinə verilən qiymət kimi dəyərləndirildi. Azərbaycanda nəqliyyat infrastrukturunun inkişafı nəticəsində Davos Dünya İqtisadi Forumunun dəmir yollarının keyfiyyəti ilə bağlı reytinqində dəmir yolu xidmətlərinin səmərəliliyinə görə ölkəmizi dünyada 11-ci yerə layiq gördüyü vurğulandı.